Bakıda qanunsuz miqrasiyaya qarşı tədbirlər keçirilib, 25 Nepal vətəndaşı saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, Qanunsuz miqrasiyaya qarşı mübarizə idarəsinin əməkdaşları iyulun 24-də paytaxtın müxtəlif ünvanlarında Azərbaycanda olma və yaşama hüququu verən sənədləri olmayan əcnəbilərə qarşı tədbirlər həyata keçirilib. Bu zaman 25 nəfər Nepal vətəndaşı qeyd edilən qanun pozuntularına görə saxlanılıb və barələrində inzibati xətalar məcəlləsinə əsasən protokol tərtib olunub. Araştırmalar zamanı onların ölkəmizdən tranzit kimi istifadə edərək qeyri-leqal yollarla Avropa ölkələrinə getmək istədikləri müəyyən olunub.